İngiltərə bir sıra idman növlərinin vətənidir. Futboldan savayı burada tennis, kriket, velosiped və digər idman növləri məşhurdur. Onların arasında güləş yoxdur. Lakin bu o demək deyil ki, burada güləşlə heç kim məşğul olmur. Hüseyn İngiltərəyə İrandan köçüb. O burada İran xalçaları satır. Lakin həftədə bir neçə gün güləş klublarının birində həm məşq edir, həm də öz təcrübələrini bölüşür. Mən İrandan gəlmişəm. İranlıların güləşi qanununa çox güləşi seviyorlar. Mənim böyük qardaşım güləşçi idi. O bana dedi güləşçiyə gəl. Məni kilaba apardı. Çox sevirəm güləş. Alan çox international gəlir. Bulqar var, indi var, İranlı var, Romaniya var. İngilizcə çox kəm gəlir güləşə. Mən İranla junior champion idim. İranla under 18 üçün champion yapırdım. Burada da UK competition üçün 2016 gold gətdim, qızıl aldım. 2017 qızıl almışam. I learned to wrestle over 30-odd years ago as a young policeman. I was a policeman many years ago, and wrestling was part of the police training. Training in to be a policeman on the streets of London. Sadly, that stopped a long time ago. And with it, many of the wrestling, good wrestlers have gone away. The club I got here is a relatively new club. We're only 14 months old. And we've already taken medals at Bedford competition, which is one of the largest non-sanctioned wrestling competitions in the country. And a lot of the wrestlers behind you now are taking part in Slough, which is probably the largest wrestling competition in the south of England. Ben ölüm gününe güreşçiye geleceğim. Çok severim. Güreşçi benim hanımla. Ben give up ediyorum ben. Bırakabilmem güreşçini. Yox, güləş mənlik deyil.